Bu videomuzda sinus kvadratı x bərabərdir 1 tənliyini həll edəcəyik. Sinus kvadratı x sinus x-in kvadratını bizə verir. Yəni, yuxarıdakı ilə aşağıdakı eyni bir şeydir. Bərabərdir 1. Biz bu 1-i bərabərliyin sol tərəfinə keçirsək, alacaq sinus x-in kvadratı minus 1-in kvadratı. 1-in kvadratı ilə 1-dir, bərabər olacaq 0-a. A kvadratı minus b kvadratının açılışına görə yazıram sinus x minus 1 vurulsun. Sinus x plus 1 bərabərdir 0-a. Hasilin 0 olması üçün vurğuların 0 olmasına baxıram. Onda sinus x minus 1 bərabərdir 0, bir tərəfdən də sinus x plus 1 bərabərdir 0-a. Sinus x minus 1 0-dırsa, onda sinus x 1-ə bərabərdir. Buradan da sinus x-in mənfi 1 olduğunu aldıq. İndi gəlin, baxaq, görüm sinus harada 1, harada mənfi 1 qiymətini alır. Bu sinus oxu oldu. Bu da kosinus oxumuz oldu. Burada bizə bir vahid çevrəmiz var. Bizim vahid çevrəmiz var. Aha. Bu vahid çevrənin radiusu 1-ə bərabərdir. Bura mənfi 1 nöqtəsidir. Bura 1 nöqtəsidir. Bura yenə də 1 nöqtəsidir. Sinus 1 qiymətini, bax bu qiyməti alır bu nöqtədə. Sinus x 1 qiymətini alır, bax burada. Onda biz x dərəcəsini tapanda bu bucağı götürəcəyik. Yəni 90 dərəcə. X bərabər oldu. Pi bölünsün 2. Plus 2 pi k. K daxildir z. Niyə 2 pi k? Çünki hər 2 pi dövründən sonra və ya hər 2 pi dövründən əvvəl pi bölünsün 2 qiymətində sinus 1 qiymətini alır. Bundan sonra sinus x bərabərdir mənfi 1-dən alacaq biz x-in qiymətini ki, sinus mənfi 1 alır, bax burada. Buradan indi belə gələndə bura olur mənfi 90 dərəcə, yəni mənfi pi bölünsün 2 plus 2 pi k. Və yaxud da buradan baxsanız, bu tərəfdə müsbət istiqamətdən baxsanız, pi bölünsün. Deməli, 3 pi bölünsün 2 plus 2 pi k olacaq. Yəni, bundan bu əslində eyni şeydir. Bunlardan birini götürəcəyik və bir də biz digər bərabərlikdən də bax bu həlli almışdıq. Burada da k yenə daxildir tam ədədlərə. İndi biz 2 dənə kök tapdıq. Bunların ortaq deməli, bir dənə kökünü götürməliyik. Ortaq bir dənə kök götürməliyik. Hər ikisi üçün uyuşan bir şey olmalıdır bu. Onda biz belə bir şey eləyək. K-nın yerinə 0 versək, x1, buna x1, buna da x2 deyək. x1-imiz pi bölü 2-yə, x2 mənfi pi bölünsün 2-yə bərabər olacaq. K-ya 1 desək, x1 bərabərdir 2-də 5 pi, x2 isə 2-də 3 pi-yə bərabər olacaq. Onda mən bu x-lar üçün, hamısı üçün fikirləşirəm ki, ümumi bir dənə x elə bir x həlli yazım ki, bunların hamısına uyğun gəlsin. Onda buna fikirləşsəniz, bu pi bölünsün 2 plus pi k olacaq. Yenə də k daxildir tam ədədlərə, yəni z-ə. Bu da olacaq bizim cavabımız. Baxın, hamısına uyğun gəlir. K 1-ə bərabər olsa, bu 2-də 3 pi olacaq. K mənfi 1-ə bərabər olsa, mənfi pi bölü 2. K 0-ə bərabər olsa, pi bölü 2. K 2-yə bərabər olsa, 2-də 5 pi. K mənfi 2 olsa və s. bunların hamısı buna uyğun gələcək. Bu, bir həll üsulu. İndi bundan başqa da həll üsulu var. Sinus kvadratı x ilə kosinus kvadratı x-in cəmi 1-ə bərabərdir. Onda mən buradan sinus kvadratı x-i taparam. Sinus kvadratı x bərabərdir 1 minus kosinus kvadratı x-dir. Bu mənə verilib ki, 1-ə bərabərdir. Onda 1 minus kosinus kvadratı x elə 1-ə bərabərdir. Onda kosinus kvadratı x 0-ə bərabər olacaq. Kosinus kvadratı x 0-ə bərabərdirsə, kosinus kvadratı x, yəni kosinus x-in kvadratı deməkdir. Onda kosinus x özü 0-ə bərabərdir. Kosinus x-in 0 olduğu nöqtəyə gəlin baxaq. Burada çəkmişdim elə. Kosinusun 0 olduğu nöqtələr sinusun 1 və mənfi 1 olduğu nöqtələrdir. Yəni bu nöqtələr də
pi bölünsün 2, mənfi pi bölünsün 2 nöqtələri olacaq. Plus 2 pi kalları da var. Pi bölünsün 2, üzərinə pi gəlirik, yenə üzərinə pi gəlirik. Bax, belə-belə dövr eləyir. Onda bizim cavabımız olacaq. Pi bölünsün 2, plus pi, k, k daxildir tam ədədlərə. Bundan sonra başqa bir həll üsulumuz da var. Gəlin, ona da baxaq. Bu dəfə də kosinus 2 alfadan istifadə eləyəcəyik. Bu düsturumuzda da bizə verilmiş məsələ belə idi. Sinus kvadratı x bərabərdir 1. Biz bilirik ki, kosinus 2 alfa kosinus kvadratı alfa minus sinus kvadratı alfaya bərabərdir. Kosinus kvadratı alfa plus sinus kvadratı alfa da 1-ə bərabərdir. Onda kosinus kvadratı alfa 1 minus sinus kvadratı alfaya bərabərdir. Onu gətirib burada yerinə yazsaq, buradan alacaq. 1 minus 2 sinus kvadratı alfa. Buradan sinus kvadratı alfanın yerinə sinus kvadratı alfanı tapıb gətirib burada yerinə qoyaq. 1 minus 2 sinus kvadratı alfa bərabərdir kosinus 2 alfa. Sinus kvadratı alfa bərabər olacaq 1 çıxılsın, kosinus 2 alfa bölünsün 2. Gəlin, indi bunu burada yerinə yazaq. Burada mən alfa yazdım, x fərqi yoxdur. Bunun yerinə yazıram, bax bunu. 1 çıxılsın, kosinus 2x bölünsün 2 bərabərdir 1. 1 minus kosinus 2x bərabərdir 2. Mənfi kosinus 2x bərabərdir 1. Onda kosinus 2x bərabərdir mənfi 1-ə. Mənfi 1 oldu. Aha, onda kosinus mənfi 1 qiymətini alır harda? Pi plus 2 pi k-larda. Düzdür. Bu sinus oxudu. Bu da kosinus oxudu. Vahid çevrəmiz var. Bura mənfi 1 nöqtəsidir, kosinusun mənfi 1 olduğu nöqtə. Aha, bu nöqtə, ya uyğun olan bax bucaq, bu bucaqdır da. Biz bunu götürəcəyik. Bura nə qədərdir? Pi qədər, yəni 180 dərəcə qədər də açıq bucaqdır bu. Və onun üzərinə 2 pi gəlində hər 2 pi dövründən sonra və ya hər 2 pi dövründən əvvəl kosinus mənfi 1 qiymətini alacaq. Ona görə də 2x bərabər olacaq. Pi plus 2 pi k, buradan da x-ı tapsaq, pi bölünsün 2 plus pi k, k daxildir z-i almış olacaq. Videomuz bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.